Oğuzda yol nəqliyyat hadisəsi baş verib. Balakən istiqamətində hərəkətdə olan Mercedes markalı yük avtomobili idarə etmədən çıxaraq qaz xəttini qırıb. Yolun kənarında 75 mm'lik qaz borusu və 4 abonentin sayğacı sıradan çıxıb. Nəticədə həmin ərazidə yaşayan abonentlərə mavi yanacağın verilməsi dayandırılıb. Əraziyə Azərqaz İstehsalat Birliyinin Oğuz Qaz İstismar İdarəsinin əməkdaşları cəlb olunub. Vallahi yaman əziyyət çəkirik. Dünən saat 4 radələri idi. Elə evdə idim. Elə qazın durmanın səsinə oyandıq. Elə bir ki yer silkələndi. Durub baxı gördük ki turbaların hamısı qırılıbdır. Qaz da yoxdur. Evdə körpə nəvələrə baxıram ay qardaş. İndi də hal-hazırda sağ olsunlar. Gəliblər bərpa eləyirlər. İnşallah düzələr. Ot biçirdim maşınla. Ot biçən maşına ot biçirdim. Şey gördüm qabağıma turba düşür. Bir dən KAMAZ markalı maşın gəldi. Turban nə tər dəydisə qazı hamısı turba yolla bir oldu. Mən dedim ya sən nə qarsan dedi bilməmişəm deyir. Mən Boyan axı nəsə çıxdı getdi, gəldi, işçilər də sağ olsun, minnətdarıq, hamısı qazı indi haindi təmir edirlər ha bu dəqiqə. Qeyd edək ki, müəssisədən verilən məlumat əsasən təmir başa çataraq təbii qaz istismarçılara veriləcək.